Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Elde edilen razılığa bakmayarak Tacikistan Qırğız Respublikası ile sərhəddəki münaqişə bölgələrinə hərbi döyüş texnikası təmləşdirir. Oxu24.com xəbər verir ki, bu barədə Qırğızistanın Milli Təhlükəsizliyi üzrə Dövlət Komitəsindən bildirilib. Qeyd edək ki, Tacikistanla Qırğızistan sərhədçiləri arasında Leylik və Batken sərhədyanı rayonlarında atışma olub. Hadisə nəticəsində ölən və yaralananların olduğu bildirilib. Hatırladık ki, Tacikistan ve Kırgızistan təhlükəsizliyi qurumları arasında ateşkəsə dair razılıq elde edilib.